Bakıda müğənni İlkin Zəkaya qarşı quldurluq etməkdə təqsirləndirilən Hökümə Əşrəfzadə, onun bacısı Rəhimə Əşrəfzadə, Heydər Əkbərov və Zeynal Yusifovun barəsindəki qərardan kassasiya şikayəti verilib. Məlumata görə hazırda şikayət Ali Məhkəmənin hakimi İlkin Rəcəbovun sədrliyi ilə araşdırılır. Qeyd edək ki, hadisə 2023-cü ilin iyununda paytaxtın Suraxanı rayonunda qeydə alınıb. Təqsirləndirilən şəxslər qisas məqsədi ilə İlkin Zəka kimi tanınan toy müğənnisinin evinə basqın ediblər. Zərər çəkmiş şəxsə qarşı quldurluq edilib və o daha sonra döyülüb. Bakı şəhər Baş Polis İdarəsi və Suraxanı rayon Polis İdarəsinin 31-ci polis bölməsinin əməkdaşlarının birgə keçirdikləri əməliyyat tədbirləri nəticəsində quldurluq əməlini törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri saxlanılıblar. Onlara qarşı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham irəli sürülüb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Hökümə Əşrəfzadə, onun bacısı Rəhimə Əşrəfzadə hər biri 8 il 3 ay, Heydər Əkbərov 10 il və Zeynal Yusifov 9 il 6 ay müddətinə azadlıqdan məhrum ediliblər. Bakı Apellyasiya Məhkəməsi onların apellyasiya şikayətini təmin etməyib.